Azərbaycanlı MMA döyüşçüsü Ramin Sultanov Eagle FC 45 yarışında uğurla çıxış edib. Eagle FC Ligası çərçivəsində Azərbaycanlı idmançının rəqibi Rusiyalı Dinislam Kamamov idi. Sultanov Kamamova artıq birinci raundun əvvəlində qalib gəlib. Ağrıdıcı fənddən uğurla istifadə edən Ramin, Həbib Nurməhəmmədovun rəhbəri olduğu Eagle FC Ligasındakı ikinci görüşündə də güclü olub. Qeyd edək ki, sözü gedən turnir Moskvada keçirilib. TT Fight Club'ın təmsilçisi olan Ramin Sultanov bu qələbə sayəsində peşəkar karyerasında məğlubiyyətsizlik seriyasını davam etdirib. Bir müddət əvvəl EFC ilə uzun müddətli müqavilə imzalayan Ramin ölkəmizin ən istedadlı MMA döyüşçülərindən hesab olunur. O turnirlərə baş məşqçi Şəhriyar Abbasovun rəhbərliyi ilə hazırlaşır.